Salam, xəbərlərlə tanış olun. Erməni silahlı qüvvələri atəşkəs rejimini 109 dəfə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Türkiyə hökumətinin PKK silahlılarına qarşı keçirdiyi hərbi əməliyyatlarla əlaqədar ölkənin müxtəlif bölgələrində növbəti zorakılıq faktları qeydə alınıb. Ötən gün Diyarbəkir və Bingöl vilayətlərində hərbi qüvvələr hücuma məruz qalıblar. Bingöl vilayətində naməlum silahlı şəxslər hərbiçilərə atəş açıblar. Tərəflər arasında uzun müddət silahlı qarşıdurmalar yaşanıb. Qarşıdurmalar nəticəsində bir nəfər zabit yaralanıb. Yaralını dərhal xəstəxanaya çatdırıblar. Yunanıstanda parlamentin beynəlxalq kredit şərtlərinə dair iclası keçirilir. Deputatlar yeni borc paketinin əldə olunması üçün beynəlxalq kreditorlar tərəfindən irəli sürülən islahatlar planını səs verməyə qoyacaqlar. Planda Afinanın kredit əldə etməsi üçün vergilərin yüksəlməsi, təqaüdlərin azaldılması və bazarda bəzi islahatların keçirilməsi nəzərdə tutulur. Şərtlər qəbul olunacağı təqdirdə Afina 93 milyard dollar məbləğində olan 3-cü kredit tranşını əldə edə biləcək. Çinin Tianjin şəhərində xilas edicilər avqustun 13-ünə keçən gecə baş vermiş güclü partlayışdan sonra hadisə yerində sağ qalmış şəxsi aşkarlayıblar. Bu barədə Sinhua agentliyi məlumat yayıb. Son məlumata görə Tianjin şəhərində güclü silsilə partlayışlar nəticəsində ölənlərin sayı 50-yə çatıb, 701 nəfər xəsarət alıb, onlardan 71-nin vəziyyəti ağırdı, daha 21 nəfər itkin düşmüş hesab edilir. Hava haqqında məlumatla davam edirəm. Bugün Bakıda və Abşeron yarımadasında günəşli hava şəraiti müşahidə olunacaq. Gündüz cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gün ərzində 32-37 dərəcə isti olacağı gözlənilir.